məhsulumuz. Birdən 5-ə qədər sürət tənzimləməmiz var. Tənzimləyəcəksiniz onu? Tənzimləyəcəm. Mən də bundan deyil. Mən də belə. Bu amma sensorla idarə etməsi var, sensorlandır və birdən 5-ə qədər sürət tənzimləməmiz var. Meyvə və tərəvəzin sərtliyindən asılı olaraq özümüz tənzimləyə bilərik. İndi biz bu günləri belə deyək də, çox da sərt olmayan, biraz kök sərt ola bilər, okey. Sən danışınca bir də görəcəksən yer kökü yoxdur. Yerim qaldı. Getdik. Getdik. Siz basın. Mən basmadım. Ne oldu? Gedirik. Getdik. Gördüğünüz kimi mükəmməl. Gedir. Düşməz. Aha, bəli. Həmçinin qeyd edim ki, motor qızan zaman özü avtomatik təhlükəsizliyə riayət etmək üçün avtomatik dayanır. Belə bir mükəmməl, unikal bir dəstimizdə. Həmçinin asanlıqla yerləşdirmək üçün biz asanlıqla dəyişdirə bilərik. Həm istəsək kokteyl çəkənimizi, həm kofe üydəmizi, həm də doğrayıcımızı. Asanlıqla belə deyək də, kompaktdır ki, doğrayıb açılması da çox mükəmməl olur. Çox gözəldir. Və qonaqlarımız üçün çox rahat bir şeydir. Çox rahatdır, bəli. Lət hissəsində çox az tutum var. Çünki ən çox meyvənin şirəsinə ayrılır. Bəli, ən çox meyvənin şirəsinə ayrılır. Bir də içində qalan ki, bu artıqlar var ki, hansı ki, artıq belə də çıxır. Lətləri. Bəli. Hamısı burada qablaşdırmada çox rahatdır. Və deyim ki, ən çox yəni şirə üçün ayrılır. Lət hissəsini özünüz də görəcəksiniz ki, çox az bir miqdarda aydın oldu. Gülünə xanım, hər şey, bax, ürəyi getdi almanın. Almamızın ürəyi getdi. Deməli belə, biz şirədən bunu da çəkək, qonaqlarımız üçün təqdim edək. Ay, sağ ol. Belə. Nuş eləyin. Kim istəsə bu qış fəslində öz canının qeydinə qalanlar, sağlam həyat tərzi keçirmək istəyənlər, sağlam qidalanmaq istəyənlər bu məhsuldan mütləq şəkildə əldə eləsin. Həmçinin Evrolüksdə